Yığıncaqda bildirilib ki, hesabat dövründə ümumi məhsul buraxılışının həcmi ötən ilin müvafiq dövrünə nisbətən 3,2% artıb. Aqrar bölməyə dövlət dəstəyi nəticəsində 95,7000 ton taxıl, 68,7000 ton kartof və digər kənd təsərrüfatı məhsulları istehsal olunub. İqtisadi inkişaf, yeni istehsal və emal müəssisələri hesabına 545 yeni iş yeri açılıb. Park və xiyabanlar abadlaşdırılıb. Rayonda müasir üslubda 6000 kvadrat metrlik Heydər Əliyev mərkəzi, rayon prokurorluğu və hərbi prokurorluğu üçün yeni inzibati binaların inşasına başlanıb. Göytəpə şəhərində Heydər Əliyev parkı və mədəniyyət mərkəzi, 3 yeni körpələr evi, uşaq bağçası tikilir. Cəlilabad Tibb Kollecinin binası əsaslı təmir olunur. Qeyd olunub ki, bu il dövlət vəsaiti hesabına 220 şagird yerlik Məmməd Rızalı və 180 şagird yerlik Cəfərli kənd məktəblərinin tikintisi başa çatdırılıb. Yaxın günlərdə Kövüzbulaq kəndində 360 şagird yerlik yeni məktəbin tikintisinə başlanılacaq. Kənd yollarının abadlaşdırılmasına da ciddi diqqət yetirilib. Uzunluğu 74 kilometr olan Cəlilabad yardımlı avtomobil yolunun 37 kilometrinə asfalt, 40 kilometr nəsə çınqıl döşənib. Allar Təzəkənd, Üçtəpə, Cəfərxanlı, Əli Qasımlı və Cəlilabad Astanlı, Cəngan, Sultankənd kəndlər arası yeni asfalt yollar çəkilib. Dövlət başçısının tapşırığı ilə Cəlilabad şəhərinin su və kanalizasiya sisteminin yenidən qurulması layihəsi çərçivəsində 4 istiqamətdə iş gedir. Yığıncaqda həyata keçiriləcək infrastruktur layihələr barədə məlumat verilib. Təhsil, səhiyyə, mədəniyyət, əhalinin qaz, su, elektrik enerjisi ilə təminatı və digər xidmət təşkilatlarındakı vəziyyət ətraflı müzakirə edilib. Qarşıda duran vəzifələr müəyyənləşdirilib. Səda Kərimli, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.